Salam, hər vaxtınız xeyir olsun, hörmətli müəllimlər, hər birini salamlayıram. Bu gün mən sizlərlə Əlləzovun kitabından Tənliklər sistemi mövzusuna aid növbəti video izahımı təqdim edəcəm. 7-ci sualımıza baxaq. 100 litr südü 3 və 5 litrlik balonlara doldurmuşdular. Cəmi 30 belə banka alınarsa, 3 litrlik bankaların sayının 5 misli neçə olar? Bu məsələni, hörmətli müəllimlər, həm tənlik qurmaqdan həll eləmək olur, həm də tənliklər sistemi vasitəsilə. İndi biz tənliklər sistemindən danışdığımıza görə bu məsələni biz tənliklər sistemi vasitəsilə həll edəcəyik. Deməli, hörmətli müəllimlər, biz 3 litrlik balonlar və 5 litrlik balonlardan istifadə edərək 100 litr südü 30 dənə bankaya doldurmuşuq. 3 litrlik bankaların sayını bilmirik, bir dənə x ilə qəbul edək, 5 litrlik balonların sayını y ilə qəbul edək. Deməli, ümumi bizim 30 balonumuz var. Deməli, x üstə qələ y bərabərdir 30. Yəni, 3 litrli üstə qələtin 5 litrli balon bərabərdir cəmi 30-a. İndi, 3 litrli balonlara ümumi istifadə olunan südün miqdarı x-dir 1 litrində. Bir dərədində öz istəyirəm. 3 litrli balon olduğu üçün ümumi südün miqdarı olacaq 3x üstə qələnsin. 5 litrli balonlardakı ümumi südün miqdarı olacaq 5y. Bərabərdir cəmi 100 litr. İndi hörmətli müəllimlər, bunu həll etmək üçün birincidən x-i əvəz eləyərik 30 minus y. Gətirib bu ifadəni yazarsınız ikinci tənlikdə yerinə. Və salam, bununla da artıq məsələmiz həll olunacaq. Buradan alınacaq 3 vurulsun x-in əvəzinə 30 minus y üstə gəlinsin 5 y bərabərdir 100-ə. Buradan alınacaq 90 çıxılsın 3y, üstə gəlinsin 5y, bərabərdir 100-ə. Buradan alınacaq 2y bərabərdir 10-a, y bərabərdir 5-ə. Bu y bərabərdir 5, 3 litrlik, üzrəsən 5 litrlik balonların sayıdır. Bəs 3 litrlik balonların sayı nə qədər olacaq? Biz demişdik ki, ümumi 30 dənə bankamız var. Bunun 5 dənəsi 5 litrlikdirsə, qalan 25 dənəsi olacaq 3 litrlik banka. Deyir ki, 3 litrlik bankaların sayının 5 misli. Yəni, 3 litrlik bankaların sayı 25-dir. 5 misli deyəndə 25-i vurarsınız 5-ə, eləyər 125. Doğru cavabımız B bəndir. Keçək növbəti sualımıza. 8-ci sualımız. Ata 5 manatlıq və 10 manatlıqlardan ibarət 800 manat maaş aldı. Ata 100 ədəd 5 və 10 manatlıq almışdısa, o neçə ədəd 10 manatlıq almışdı? Atanın aldığı 5 manatlıq pulların miqdarına bir dənə x deyək, 10 manatlıq pulların miqdarına bir dənə y deyək. Ata 100 dənə pul alıb. Yəni, 5 manatlıq və 10 manatlıq pulların cəmi x üstə qədər y bərabərdir 100 ədəd. Bərabərdir 100 ədəd. Cəmi 800 manat maaşdır. Deməli, 5 manatlıq əskinasların sayı x-dirsa, ümumi məbləğ nə olacaq? 5x üstə gəlsin. 10 manatlıq əskinasların sayı y-dirsə, ümumi məbləğ olacaq 10y bərabərdir 800-ə. Yenə buradan x-i y ilə əvəz eləyərik. X bərabər olar 100 minus y-ə. İkinci tənlikdə gətirib x-in əvəzinə yuxarıda yazdığımız əvəz etməni yerinə qoymaqla tənliyimizi həll edəcəyik. Yəni, 5 vurulsun x-in əvəzinə 100 çıxaq y, üstə gəlinsin 10 y, bərabərdir 800-də. Buradan alınır 500 çıxılsın 5y, üstə gəlinsin 10y, bərabərdir 800-də. Alınır 5y bərabərdir 300-ə, y də bərabərdir 60-a. Y 60-dirsa, deməli 10 manatlıq əskinasların ümumi sayı oldu 60. Bizdən də nə soruşurdu? Bəli, bizdən də 10 manatlıqların sayını soruşurdu. D bəndi. Doğru cavabımız oldu D bəndi 60.
9-cu sualımıza baxaq, hörmətli müəllimlər. Deyir ki, düzbucaqlı şəklində olan iki qonşu yer parçasının hər birinin eni 5 metr, uzunluqları cəmi 26 metrdir. Böyük sahə kiçik sahədən 60 kvadrat metr çoxdur. Bu iki yer parçasının uzunluğu hasilini tapın. Gəlin, iki dənə sahə çəkək. Biri biraz balaca, biri də digərindən biraz böyük. Hər ikisinin eni 5-dir. Bunun da eni 5-dir, bunun da eni 5-dir. Uzunluqlar cəmi isə 26-dır. Bunun uzunluğuna bir dənə x deyək. Bunun uzunluğuna da deyək 26 çıxılsın x. Gəlin, və yaxud da bu tənliklər sistemini həll etməliyik biz bunu. Buna gəlin bir dənə y deyək. İndi deyir ki, böyük sahə kiçik sahədən 60 kvadrat metr, bunun sahəsi çoxdur. İndi birinci nəyə yazırıq, hörmətli müəllimlər? Bunların uzunluqları cəmi, biri x-dir, biri y-dir da. X üstə qələ y. Bunların uzunluqları cəmi 26-ya bərabərdir. Deyir ki, böyük sahə, yəni bu ikinci gördüyümüz şəkildəki sahə, bunun sahəsi nəyə bərabərdir? 5y. Enin vurdu uzunluğuna. Kiçik sahədən, kiçik sahənin miqdarı nə qədər? X vurulsun 5, yəni 5x. Bundan deyir 60 kvadrat metr çoxdur. Bundan da çıxıq, bunu alındı 60. Bax, belə bir tənliyimiz alınır. İndi gəlin, bu yuxarıdakı bu şəkli silək, iki şəkli. İndi bu tənliyimizi həll eləyək. Necə həll eləyəcək, hörmətli müəllimlər? Bu ikinci tənlikdə, birincidə əvvəlcə x-i y-nə əvəz eləyək. X bərabər 26 çıxılsın y. İkincidə isə 5-i çıxardırıq mötərizə xaricinə. Y çıxaq, x bərabərdir 60-a. Niyə çıxartdıq? Çünki bu 5 ilə bu 60 ixtisar gedəcək, burada 12 qalacaq. Daha da rahat həll eləyə bilək deyə. İndi alınacaq x bərabərdir, 26 çıxılsın y. Aşağıda da qaldı y minus x bərabərdir 12-yə. İndi ikinci tənlikdə y çıxılsın x-in əvəzinə 26 çıxarırıq yazmışıq axı. 26 çıxaq y bərabərdir 12-yə. Buradan alınır y çıxaq 26, üstə qələ y bərabərdir 12-yə. Buradan alınır 2y çıxılsın 26 bərabərdir 12-yə. 2y bərabərdir 38-ə. Y də bərabərdir 19. Y 19 isə onda x də bərabər olacaq. Nəyə? Bax, burada x üstə qələ y bərabərdir 26-dır axı. X də olacaq 7. İndi bizdən görək nəyə soruşurdu? Bu iki, buranı silək, bu iki yer parçasının uzunluqları hasilini tapın. Birinin sahəsi 19-dur, birinin üzr istəyirəm, uzunluğu 19-dur, birinin uzunluğu 7-dir. Bunları bir-birinə vuranda, 19-u vuranda 7-yə 133 eləyir. D bəndi doğru cavabımız. Bax, belə bir çətin sual idi. Düzbucağının sahəsini bilməklə, o düsturdan istifadə eləməklə biz bu məsələmizi həll etmiş olduq. Növbəti 10-cu sualımıza baxaq. 1 kilogram qoz 9 manat 60 qəpiydi. Qozun 60 dənəsi 1 kilogram gəlir. 1 kilogram limon 2 manat 40 qəpiydi. Limonun 5 dənəsi 1 kilogram gəlir. Buna görə 3 limonun pulundan neçə qoz almaq olar? Bax, belə bir maraqlı sualdır. 1 kilogram qoz 9 manat 60 qəpiydi. 1 kilogram qoz da 60 dənə qozdan ibarətdir. Deməli, 1 kilogram qoz bərabərdir 60 dənə qoza və 60 dənə qozun da qiyməti 9 manat 60 qəpiydi. Onda gəlin, biz 1 dənə qozun qiymətini tapaq. 1 dənə qozun qiyməti nəyə bərabər olacaq? Deməli, 9 manat 60 qəpiyi bölərik 60 qəpiyə. İndi reziyyata gəl bilirsinizsə, rahat bunu hesablayacaqsınız. 9 manat 60 qəpiyimiz eləyəcək 960 qəpiyi. Bunu da 60-ə bölsək, eləyəcək 16. Deməli, belə çıxır ki, hörmətli müəllimlər, 16 dənə, daha doğrusu, 1 dənə qozun qiyməti
Deməli, bir dənə qozun qiyməti oldu 16 qəpik. Burada üzr istəyirəm, biz 60 qəpiyə bölmüşük, amma burada 60 saydı, çünki qozu 60 dənəsi deyirdi. Burada mexaniki səhv gedib. Deməli, bir dənə qozumuzun qiyməti 16 qəpikdir. Bunu indi biz kənarda bir dənə yerdə yazaq. İndi keçək limon üçün eyni halı nəzərdən keçirək, hörmətli müəllimlər. Deməli, yazdıq bir dənə qoz, bir dənə qozun qiyməti 16 qəpik. Bunu qeyd elədik. Deyir ki, bir kiloqram limon isə 2 manat 40 qəpikdir. Limonun 5 dənəsi 1 kiloqramdır. Deməli, belə çıxır ki, 5 dənə limon 2 manat 40 qəpikdir. 5 dənə limon 2 manat 40 qəpikdirsə, 1 dənə limonun qiyməti nəyə bərabər olar? 2 manat 40 qəpiyi bölərsiz 5-ə, bu da eləyəcək 48 qəpik. 2 manat 40 qəpiyimiz 240 eləyir, onda 5-ə bölürsün 48. Deməli, 1 dənə limon 48 qəpikdir. İndi deyir ki, 3 dənə limonun puluna neçə qoz almaq olar? Deməli, 3 dənə limonun pulu nə qədər eləyəcək, hörmətli məmə? 1 dənə limonun pulu 48 isə, 3 dənə limonun pulu 48 vurulsun 3. 144 qəpik, yəni 1 manat 44 qəpik, belə deyək, 144 qəpik pul eləyir. Bu 144 qəpik pula neçə dənə qoz almaq olar? 1 dənə qozumuz 16 qəpikdirsə, 144-ü də bölərsiz 16-ya, görə neçə dənə qoz almaq olur? 9 dənə. Deməli, 3 dənə limonun puluna 9 dənə qoz almaq olar. Bu neçə kifayət tapmaq olardı? 1 dənə qozumuz 16 qəpikdirsə, 1 dənə limonumuz da 48 qəpikdirsə, buradan artıq aydındır ki, limonun qiyməti 3 dəfə bahadır. Onda 3 dənə limonun puluna 9 dənə qoz alındığı məlum olur. Hörmətli müəllimlər, bu qədər. Növbəti video dərslərdə görüşənə qədər. Sağ olun, salamat qalın.